2011-ci ilin oktyabr ayında biz Etatis qəzetini təsis edib onun nəşrinə başladıq. Müəyyən səbəblərdən həmin nəşri bir müddət sonra dayandırmalı olduq. Ancaq 2012-ci ilin noyabr ayında biz Etatis.com internet qəzetini təsis etdik və onun yayımına başladıq. Azərbaycanda ilk dəfə müstəqil gənclərin sahib olduğu onlayn media quruluşu təsis olunmasında əsas məqsədi o idi ki, ən müxtəlif fikirlərə sahib olan gənclər sərbəst şəkildə öz fikirlərini ifadə etsinlər. Mənə elə gəlir ki, biz öz məqsədimizə çatdıq bu müddət ərzində. 3 ilə yaxın müddətdə biz Azərbaycan mediasında yeganə qəzet, internet qəzetini olduq ki, xüsusi gənclər rubrikası şəklində gənclərin fikirlərinə, onların dünya görüşünə yer ayırdıq. Bu müddət ərzində biz oxucu ilə daha interaktiv şəkildə mətbuat orqanından daha çox eyni zamanda oxucunun fikirlərini çatdırmaq məqsədi ilə saytımızı yeniləmək və ona bir qədər daha peşəkarlıq əlamətləri qatmaq məqsədi ilə saytımızı yeniləməyə qərar verdik. Vətəndaş jurnalistikasını inkişaf etdirmək, insanların şahid olduğu problemləri operativ şəkildə yayımlaması, şahid olduqları hadisələrdən baş verilən olayların isti-isti xəbərə çevrilməsindən ötürü mövcud olan yeni saytımızda oxucuya xəbər yazmaq imkanı veririk. Bu, Azərbaycan mətbuatında bilikdir. Əlbəttə, bütün bu oxucunun ötürdüyü xəbərlər orada yazıldığı kimi kütləvi informasiya vasitələri haqqında qanunun və Azərbaycanın digər hüquqi aqlarının çərçivəsində olacaqdır. Ancaq oxucu xəbəri yazıb, olay yerində çəkə bildiyi fotonu, videonu yükləyib, birbaşa saytda yayımlaması üçün redaktora göndərəcəkdir. Eyni zamanda qəzetdə yazılan bütün xəbərlərə oxucu baxış bucağına göstərmək üçün biz oxucuya köşə yazmaq imkanı veririk. Artıq Azərbaycan oxucusu sadəcə şərhlərlə yetinməyib, birbaşa istədiyi halda sayta girib, köşə yaz bölümünü seçib, öz köşəsini, öz fikirlərini yazıb, şəkilini yükləyib, saytda yayımlaya biləcəkdir. Bütün bunlar həm oxucu mədəniyyəti yetişdirmək, həm də mətbuatla oxucu arasında bir körpü rolunu oynamaq məqsəd daşıyır. Azərbaycan oxucusu bizim fikrimizə görə ən yaxşısına layiqdir. Onun üçün də biz yenilikləri davam etdirmək niyyətindəyik. Saytımızda Etatis TV bölümü olacaqdır. Bu bölüm video müsahibələrin, keçirilən özəl sorğuların, eyni zamanda canlı yayım etmək imkanına sahib olacaqdır. Biz oxucuların şərhlərinə və oxucunun özünün fikrinə, eyni zamanda oxucunun daha məsuliyyətli vətəndaş obrazı olması üçün həmin şərhlərin ana səhifədə yayılmaması üçün xüsusi bölümü ayırmışıq. Çünki biz istəyirik ki, oxucu yazdığının məsuliyyətini dərk eləsin. Biz istəyirik ki, Etatis.com oxucunun və jurnalistin birgə informasiya aldığı, birgə işlədiyi bir media qurumuna çevrilsin. Bu praktika dünya media quruluşlarında mövcuddur. Ancaq orada bu daha çox blok şəkildir. Bu bloqlar vasitəsilə dünyanın aparıcı kütləvi informasiya vasitələri oxucularının fikirləri ilə tanış olurlar, onların mövqelərinin yayımlanmasına imkan verirlər. Ancaq biz ilk dəfə bunu Azərbaycanda edirik və bunu niyə blok şəklində və yaxud qeydiyyatdan keçmək lüzumu bilmədən edirik? Çünki Azərbaycanda onlayn media daha təzəlikcə inkişaf mərhələsinə keçibdir. Biz
oxucunu yükləməkdən daha çox oxucu ilə işləmək və yeniliklərə imza atmaq üçün fəaliyyət göstərdi. Etatist.com daha bir yeniliyə rus dilli oxucuları qazanmaq məqsədi ilə ayrıca bir rus dil bölümü yaradıbdı. Artıq rus dilli əhali də bizim internet qəzet vasitəsilə ölkədə baş verən hadisələri, bizim apardığımız araşdırma və təhlilləri, eyni zamanda dünyada baş verən hadisələri saytı tamamilə rus dilinə çevirərək yox, özlərinə lazım olan gündəm xəbərlərini rus dili bölməsindən alacaqlar. Bunun üçün etatist.com-un artıq rus dili bölməsi mövcuddur. Bizi izləyin, bizimlə olun, xəbəri bizimlə birlikdə alın və bizimlə birlikdə yazın.